Xeyirli olsun, hörmətli izləyicilərimiz. Xırdalanda belə bir 2 mərtəbəli 4 otaqlı evimiz satışa çıxıb. Belə bir həyəti var evin. Daxil olub evə, evlə tanış edim siz. Bura evin dəhlizidir. Bu evin zalıdır. Bu da evin mətbəxidir. Bura da evin sanuzeli qovşağıdır. Aksesuarları qoyduq. Bunlar birinci mərtəbədə yerləşir. Bir otaq, bir mətbəx, bir sanuzel qovşağı. İkinci mərtəbədə 3 otaq yerləşir. İndi ikinci mərtəbədə tanış edəcəm sizə. Bu ikinci mərtəbənin bir otağıdır. Bu ikinci otağıdır. Bu da üçüncü otağı. Tam təmir olunub. Bu ev marşrut yoluna da yaxındır. Qiyməti 54.500 manatdır. Real ağızlara indirmə olacaq. Bu da ikinci mərtəbədəki sanuzelidir. Aksesuarları qoyulmuyor. 4 otaqlıdır, 2 mərtəbəlidir, tam təmirlidir, qupçalıdır. Qazı suyu işığı var. Satışda başqa evlərimiz də var, zəngin əlaqə saxlaya bilərsiniz. Yeni videolarımızı da izləmək üçün kanalımıza abunə olmağı unutmayın.